Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərim, xoş gördük hər kəsi. Bugün sizləri Mərdəkandan salamlayıram. Mərdəkanda qala yolu var, yeni qala yolu. Onun üzərində yerləşən yoldan 200 metrlik, 150 metrlik məsafədə yerləşən bax bu gözəl bağ evinin təqdimatına gəlmişəm. 3 sotun içindədir. Sağ tərəfdə söhbətgahı, mətbəx mebeli də qoyulub. Orada 10 tonluq su anbarı, yanında hovuzun filtr sistemi. Hovuz demişkən 8 metr uzunluğunda, 5 metr enində, dərinliyi 1.60 olan yarım tipli hovuzunu görürsünüz. Gəl keçək indi evlə tanış olaq. Ev ümumilikdə 180 metr, 180 kvadrat metr sahəsi var. O metri səhv saldım. Sonradan deməliydim, əvvəldə dedim. Ya Allah. Mən bu evin adını işıqları yandıranda qoydum. Spotlu ev. Maşallah evdə nə qədər spot var. 8 kvadratlıq bir zalı var. Maşallah zalı qəşəng seçiblər. Yəni rəng tonu qəşəngdir. Nə yalan deyim, bəyəndim. Bəyəndim demişkən bir də siz də orada da bir bəyəndim sözü var. Ona bir dənə like var, bir dənə toxunun. Nə olar ki? Kuxna da bəyəndim. Kuxna da qəşəngdir. Bax bunu deyirəm, spotları. Maşallah hər yer, bütün ev spotdur. Buradan da həyətə çıxmaq mümkündür. Buna nə yazıb? 2025-ci il düşərli olsun sənin üçün. Bir dənə ürək də qoyublar da o tərəfini oxumadım. Öz zarafatları da oxuma. Gəl öz zarafatları. Aşağıda sanitar qovşağı var. Onu çəkmirik çünki qapısı bağlıdır. Gəl, kameramız gəlsin. Mənə inanmır. Gəl getdik yuxarı. Nəysə açarını da tapa bilmədim onun. Qalxdıq ikinci mərtəbəyə. İkinci mərtəbədə də maşallah yenə bizi spotlar qarşılayır. Amma evə vid verib. Onu da deyərək düzün deyim. Burada ikinci mərtəbə. 3 dənə yataq otağı var. Bu birinci yataq otağı. Bu ikinci yataq otağı. Ay maşallah burada da spot var. Təəccübləndirin də mən. Heç olmaya birində spot qoymayayım. Burada evin pəncərələri maşallah çox qəşəngdir də, böyük. Ürək açandır. Ümumiyyətlə ev işıqlıdır. Rəng tonları da qəşəngdir. Burada da sonuncu yataq otağı və özünün sanitar qovşağı var. Bu sanitar qovşağı da bağlıdır. Nə oldu? Bütün sanitar qovşaqlarını bağlamışsınız. Burada da evin bir sanitar qovşağı var. Bir də evdə ümumi sanitar qovşağı var. İkinci mərtəbə, o da bağlıdır. Valla mənim bir günahım yoxdur. Açarı da axtardım, tapa bilmədim. Yəqin ki, yekunlaşmayıb, xırda işləri qalıb. Dəyərli izləyicilərim, gözəl müştərilərim, gəldik bir videonun daha sonuna. Evin keçid əsas məsələ qiymətinə. Amma ondan öncə mənim sizə bir-iki dənə arzularım var. Onu da deyim, ürəyimdə qalmasın. Allah hər birinizə bundan daha yaxşı, daha gözəl evlər nəsib eləsin. Şərt, vallah bu gözəlliklər deyil. Şərt sizin xoşbəxt olmağınızdır. O deyir, bir balaca evim olsun, amma xoşbəxtçiliyim olsun. Allah hamınızı xoşbəxt eləsin. Ruzunuzu, bərəkətinizi bol eləsin. Bayramınız yenidən mübarək olsun. Qiyməti 399.000 azəyin. 400.000 olsaydı neyini yerdik cəmalə demişkən. Sağ olun, özünüzdən müğayət olun. Hələlik.